Səli mağaz deyil, xanım əqqabları mağazasıdır. Nə bildi qiymətlərini siz mən deyəlim. Dendirimdədir, 25 manat. Bu cəqi 25 manatdır hamısı. Yəni, Türk istesalı. Hamısı Türk istesalı. Hamısı Türk istesalıdır, 25 manatdır dəyəri. Yuxarı cəqilərini də fərqli edən qiymətlər. Bu gördüyüz, bəzi izləyicilər, bu gördüyüz bu cəqədəki əqqablar 25 manatdır, yəni xanım əqqablardır. Kərvan Ticaret Mərkəzi 3-cü mərtəbə 407 sayılı mağazdayıq, xanım əqqablar satılan mağazdır. WhatsApp nömrəsi, barbuzda WhatsApp nömrəsi verərsiniz, yazarım. WhatsApp nömrəsi yazacağım videonun altında, yəni hansı əqqabdan xoşunuz gəlsə, yəni beğənsəz, yəni o nömrənin WhatsAppına şəklini atıb qiymətin daha dəqiq məlumat əldə edə bilərsiniz qiymət haqqında özəl. Bunların adı nə gedir bu əqqabla? Sport, krasovka, makasin. Sport, makasin, krasovka, əqqab, növlü əqqablar var burada. Yəni, amma hamısı xanım əqqablar, sırf xanım əqqablar. Hə, 25 manat. Dendirimdən 25 manat. Hə, indirimdir. Hə. Noruz bayramı özələndir. Aşağıdakilər də? 25 manat. Ama kasinlerdi 45 manat olur 25'e indirimdə. Hansı? Baba bak 45 manat olurlar. 25 manat indirimdə de. 25 manat. Onlar da hamısı indirimdə. Bu gördüyünüz əqqablar da indirimdə de 25 manat. Bunlar vitrin formasında yığılıb yuxarıdakı qablardan. Onlar botlardır, 35 manata. Qara? Bəli, təmiz dəri. Hə, təmiz dəri, bunlar hər ikisi, yoxsa hamısı cəqidəki? Cəqidəki hamısı. Cəqidəki hamısı təmiz dərdəndir, yəni qiymətdən də deyil. 35 manata. Hə, 35 manata. Xanım əqqablardır, dəridəndir, təkbir dəridən əqqablı, 35 manata. Yəni, bir-birindən gözəl formada burada. Bu modellər 15 manat. Hə, bu model 15 manatlar, hər ikisi. Ola bilər indi hansı əqqabının qiymətini tam başa düşməyəsiniz. Yəni, bu növbə çap nömrəsinə əlaqə saxlayıb, yəni. Əlaqə saxlayıb, daha dəqiq məlumat tədqiq edə bilərsiniz. Bu cəhə gəldə çəkirəm. Təmiz dəri növlə əqqablar var içərisində, Türk istesalı. Kərvan Ticaret Mərkəzi 3-cü mərtəbə 407 sayılı mağazdayım. Lazımdır. Yuxarıda gördüyünüz bu əqqablar, yəni gözəl formada əqqablardır, 35 manatdır. Burada bir dənə o əqqabdan var, növ var, bir də burada bu əqqabdan, bir də burada. Parokir fabrika, burada. Əsiz rəzgər. Türkiyədən gətirilmiş. Hə, Türk istehsalı əqqablardır burada. Türk istehsalı. Əziz izləyicilər, Kərvan Ticaret Mərkəzi neçə sayılı mağazadır? 437. 437.